Bilirsinizmi ki, yalnız 20-ci əsrin sonlarında kəşf edilən və neyrobiyologiya elminin ən böyük nailiyyətlərindən sayılan bir fakt, 1400 il əvvəl ən xırda detalına qədər necə təsvir edilib? Ateistlər tez-tez iddia edirlər ki, dinlər sadəcə qədim miflərdən ibarətdir. Lakin indi sizə deyəcəyim bu tibbi fakt onların bütün argumentlərini alt-üst edir. Əsrlər boyu insanlar düşüncənin və qərarların mərkəzi kimi ya ürəyi, ya da bütövlükdə beyni qəbul edirdilər. Lakin müasir dövrdə tibb aparatları vasitəsilə insan beyni incələndikdə heyrətamiz bir reallıq ortaya çıxdı. Məlum oldu ki, insanın yalan danışması, qərar verməsi və aqressiv, günah olan addımlar atmasını idarə edən mərkəz, beynin tam ön hissəsində, yəni alın nahiyəsində yerləşən prefrontal korteksdir. Əgər beynin bu ön hissəsi zədələnərsə, insan yalan danışmaq və ya planlı şəkildə pislik etmək qabiliyyətini itirir. Yəni, yalanın və günahın bioloji mərkəzi məhz alın nahiyəsidir. Təsadüflərə inananların əslində necə böyük bir illüziya içində olduğunu görmək üçün kiçik bir araşdırma bəs edir. Elə bu illüziyaları darmadağın etmək, şübhələrə ən sərt elmi və məntiqi cavablar tapmaq istəyirsinizsə, Ateizmin Cənazəsi kitabımızı bizə mesaj yazaraq əldə edə bilərsiniz. İndi isə qaydaq bu elmi kəşfin 1400 il əvvəlki izinə. Heç bir laboratoriyanın, tibbi cihazın və anatomik biliyin olmadığı bir dövrdə nazil olan Quranın Ələq surəsinin 15 və 16-cı ayələrində inkarçı və zalım bir insandan bəhs edilərkən uca Allah belə buyurur: Xeyr, əgər o son qoymasa, and olsun ki, biz onu perçəmindən, yəni alnından tutub sürükləyəcəyik. O, yalancı, günahkar alnından. Çox diqqət edin. Ayədə yalancı və günahkar insan yox, birbaşa yalancı və günahkar alın deyilir. Səhranın ortasında 7-ci əsrdə yaşamış bir insanın yalanın və günahın anatomik mərkəzinin məhz alın sümüyünün arxasında yerləşdiyini bilməsi necə mümkündür? Bu, qüsursuz elmi həqiqəti sadəcə təsadüf adlandırmaq elmin özünə və insan ağlına qarşı ən böyük xəyanətdir. Bu, ancaq beyni yaradanın, onun içindəki sirləri də ən yaxşı bilən uca yaradanın mütləq və inkar olunmaz kəlamı ola bilər. Şübhəsiz ki, həqiqət axtarışında olanlar üçün bu, ateizmin heç bir çıxış yolu olmayan məğlubiyyətidir.